Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir. Qəbələ şəhərində tikdiyimiz Afrem villanı təqdim edirəm sizə. 5 yataq otaqlıdır. Bu hissədə 3 yataq otağı, bu hissədə yan tərəfdə 2 yataq otağı var. Saunası var, bu hissədə sauna və isti basen. Çox gözəl yerdədir, mənzərəli yerdədir. Günlük kirayə verilir. Siz də bu qəbələdə belə bir ev sahibi olmaq istəyirsiniz, müraciət edə bilərsiniz. Tikinti işlərini görə bilirik. Tam təmirli şəkildə təhvil veririk. İstədiyiniz layihədə, istədiyiniz konfigurasiyada evi tam şəkildə tikib təhvil veririk.